Nəsim İran İcra Hakimiyyətinin başçısı Asif Əsgərov yaxın müddətdə vəzifəsindən azad ediləcək, bu barədə Axaraza özəl mənbələrdən məlumat daxil olub. Bildirilir ki, 9 ildir. 2015-ci ildən bu rayona rəhbərlik edən Əsgərov Milli Məclisə 1 sentyabrda keçiriləcək növbədən kənar seçkilərdə Nəsimi rayonundan namizəd olmağa hazırlaşır. Nəsimi rayona isə 6-cı çağırış Milli Məclisin deputatı olan məşhur isimlərdən birinin başçı təyin ediləcəyi gözlənilir. Qeyd edək ki, Bakının ən iri rayonlarından olan Nəsimi rayonunun icra başçısı Asif Əsgərov vaxtaşırı olaraq müxtəlif qalmaqallarla gündəmə gəlib. 2021-ci ildə o, Bakı Şəhər İcra Hakimiyyətinin sabiq aparat rəhbərinin işi üzrə məhkəmədə şahid kimi dindirilmişdi. O, Nəsimi rayonunda aparılan qanunsuz tikinti haqqında məlumatsız olduğunu bildirmişdi. Bundan öncə isə Asif Əsgərov oğlunun avtoqəza törətməsi və ölümə səbəb olması ilə gündəmə gəlmişdi. Belə ki, 2014-cü ilin sentyabrın 27-sində Asif Əsgərovun oğlu İlham Əsgərlinin idarə etdiyi Mercedes markalı avtomobil Qəhrəmanovun idarə etdiyi Hovo markalı yük maşını ilə toqquşmuşdu. Qəza nəticəsində Mercedes markalı avtomobildə olan Sənan Mirzəyev dünyasını dəyişmişdi. Sənan Mirzəyev McDonald's-ın Bakı nümayəndəliyinin rəhbəri Maqsud Mirzəyevin oğlu idi. İstintaq müddətində azadlıqda qalan İlham Əsgərli 2015-ci ilin mayında məhkəmə zalından həbs edilmiş, ona 5 il 6 ay həbs cəzası verilmişdi. Ancaq qısa müddətdən sonra İlham Əsgərli səhhəti ilə bağlı azadlığa çıxmışdı. İlham Əsgərlinin qısa müddətdə həbsdən çıxması həmin vaxt qarşı tərəfin etiraz və narazılığı ilə qarşılanmışdı.